Heç kimə sir deyil ki, 30 ilə yaxın Ermənistanın işğalında olan Qarabağdan cənub qonşumuz İran da öz məqsədləri üçün geninə boluna istifadə edib. Halbuki işğal müddətində üçüncü bir dövlətin həmin ərazidə biznes mühiti yaratması beynəlxalq hüquqa ziddir. Digər tərəfdən İranın bu addımı normal qonşuluq münasibətlərinə də uyğun gəlmir. İşğal dövründən istifadə edərək İran biznesmenlərinin Qarabağda biznes şəbəkəsi qurması ilə bağlı Azərbaycanın əlində kifayət qədər faktlar var. Azərbaycan Prezidenti İlham Əliyev ötən gün İtaliyanın La Repubblica qəzetinə müsahibəsində də məhz bu məsələyə toxunub. İranın yeni hökuməti, yeni prezidenti seçiləndə biz nümayəndə heyəti göndərdik. Onlar mənim dostluq mesajımı birbaşa İran prezidentinə çatdırdılar. Digər mesaj isə belə idi. Xahiş edirik, Qarabağda İran biznesmenlərinin apardıqları qeyri-qanuni biznes fəaliyyətinə diqqət yetirin. Yəni, biz bunun dayandırılmasını xahiş etdik. Cavab olaraq, nə baş verdiyini hər kəs görür, deyə prezident əlavə etdi. Əldə olunan faktlar da onu göstərir ki, bu müddət ərzində İran biznesmenləri qeyri-qanuni şəbəkələrini sərhəd ərazilərdə, xüsusilə də Cəbrayılda qurublar. Cəbrayıldan olan millət vəkili Ceyhun Məmmədov reala açıqlamasında bildirdi ki, onlar ermənilərdən icarəyə götürdükləri boş torpaqlarda əkin sahələri yaradıblar. Uzun müddətdir İrana embargo qoyulubdur, sanksiyalar tətbiq edilibdir və İran öz məhsullarını İran markası altında, yəni İran məhsulu kimi xaricə çıxara bilmir və bu mallar, bu məhsullar Qarabağa gətirilirdi və Qarabağda Ermənistan məhsulları kimi istehsal olunaraq xarici bazarlara çıxarılıb orada satılırdı. Və burada böyük məbləğdə dövriyyələrdən söhbət gedir. Yəni bu İranın bir çox məhsulları bu formada Qarabağdan və Ermənistandan xaricə demək eksport edilirdi və xaricə çıxarılaraq satılırdı. Bu onu deməyə əsas verir ki, İşğalçılarla İran arasında çox sıx əlaqələr mövcuddur. Cənub qonşumuzun Azərbaycana qarşı qərəzli münasibəti bununla bitmir. İran 30 ilə yaxın sahibsiz qalan Qarabağı talamaqda da dostu Ermənistana yaxından dəstək göstərib. Bununla bağlı bir sıra faktlar üzə çıxıb. Ermənilər bu əraziləri işğal etdikdən sonra evləri müəyyən məbləğlərə satırmışlar. İndi burada müxtəlif fikirlər var. Bir kəndin 3000 dollara satılması, bir evin 100 dollara satılması. Ümumiyyətlə, yəni siz təsəvvür edin, mən bir nümunə deyim. Məsələn, Cəbrayılın ümumilikdə 97 kənd, qəsəbə, şəhər mərkəzi var. Bunların hamısının şiferi, daşı, taxtası, hamısı daşınıbdır. Yerdə qalan nədir? Bir dənə xırda daşlardır, çay daşlarıdır. Qalan burada dəmir adında siz heç nə tapa bilməzsiniz. Dirəkləri aparıblar, dəmir çənləri aparıblar. Mənim çox yaxın bir dostum 93-cü ildə İranda olarkən də o bu hadisəni mənə danışıb ki, mən bizim bütün qapıların, darvazaların, eləcə də məişət texnikalarının talan olunaraq orada satıldığının şahidi oldum. Millət vəkilinin sözlərinə görə İranda xüsusi bazar fəaliyyət göstərir ki, orada məhz işbazların Qarabağda talayıb ölkələrinə gətirdikləri əşyalar satışa çıxarılır. Ümumiyyətlə, bütün bunların fonunda Azərbaycanın ünvanına yağdırılan ittihamlar bir daha sübut edir ki, vaxtilə Qarabağı gəlir mənbəyinə çevirən rəsmi Tehranın qeyri-legal biznes imkanları qapadılıb. Elə ona görə də cənub qonşumuz qələbədən sonra Azərbaycanın bölgədə yaratdığı reallıqlarla barışmaq istəmir.